Maliyyə Nazirliyi Azərbaycan Respublikasının 2020-ci il dövlət və icma büdcələri üzrə layihələrini təqdim edib. Oxuazın xəbərinə görə 2020-ci il və orta müddətli dövrdə Respublikanın milli iqtisadiyyat və iqtisadiyyatın başlıca sektorları olan strateji yol xəritəsindən irəli gələn vəzifələrin icrası prioritet olacaq. Eyni zamanda dövlət büdcəsinin vəsaiti hesabına həyata keçirilməsi nəzərdə tutulmuş dövlət proqramlarının və tədbirləri maliyyələşdirilməsi üzrə tədbirlər büdcə xərclərinin əsas prioritetlərini təşkil edəcək. 2019-cu ildə artım istiqamətlərini maliyyə tutumu 2,3 milyard manata bərabər olmaqla 4,2 milyon nəfəri əhatə edəcək. Layihədə göstərilib ki, sosial yönümlü siyasətin prioritetliyi 2020-ci ildə də saxlanılmaqla bəzi sahələr üzrə əmək haqlarının artırılması nəzərdə tutulur. 2019-cu ildə tətbiq olunmuş və 2020-ci ildə proqnozlaşdırılan artımlar üçün növbəti ilin dövlət və icma büdcələrində cəmi olaraq 4 milyard manatadək əlavə vəsait nəzərdə tutulub.